başladı. Onun yer aldığı sonuncu layihə. İnanıram ki, bizim verilişimizdə rəh qatacaq. Sonuncu dəfə bu yarışda mən hə deyirəm söylədi. Mənim yox deməyə dilim gəlməyəcək. Hə deyirəm. Sən bizim aramıza xoş gəldin. O, son günlərində iştirakçılara nə dedi? Oynayıb oxumaqdan nə bilirsən? Bir iştirakçı kimi siz mənim üçün maraqlısınız. Mən burada yeməklər görəcəm, yeməklər. Xüsusi sponsor Oba Marketlər şəbəkəsi təqdim edir. İlk seçim turumuzu görəsən necə olacaq? İştirakçılar nə hazırlayıb, nə gətirib? Getdik. Sizin adınız necə oldu? Xatirə xanım. Xatirə xanım, hardan katılmışsınız yarışmamıza? Mən elə Evdar xanımam, təqaüdçüyəm, eşitdim, katıldım. İnşallah, yaxşı olar hər şey. Çox səssizsiz. Yox, sesim var. İçəridə. Yox, var, yaxşı, pis deyil. Əla, sevirəm hamısını. Dostlar, salam əleyküm. Hardan katılmış, adınız necə oldu? Mənim adım Simnardır, özüm Bakı şəhərindən katılmışam. Yemək olaraq nazirəmiz, müsiflərə nə təqdim edəcəyiz? Qəşəng Azərbaycan plovu. Bəh, sizin adınız necə oldu? Mən Səngiko, mən hazırlamışam dolma və salata, göbələk qızartması hazırlamışam. Mənim üçün ayırmısan bir payda mənə. Təbii ki, mütləq şəkildə. Hamıza uğurlar arzu edirəm. Bugün iştirakçılarımız öz hazırladıqları yeməkləri müsiflərimizə təqdim edəcək. Mən görürəm ki, iştirakçılarımız hamısı pozitifdir, gözəl yeməklərlə gəlib. Hazırsınız mı? Bəli! Başlayırıq! Aclıq oyunları bugündən etibarən ARB kanalından start götürdü. Salam, hardan gəlmişsiniz? Adınız nədir? Bakıdan gəlmişəm, adım Elmirdir. Aşbazı, nə hazırlayıb, nə gətirmişəm? Yusuflərə nə? Şumacın. Serbiya, sayağı, şumada. Necə yeməkdir bu? O bilinçik oxşur, amma bilinçik deyil də. Qıraqdan görüntüsü sadə görsənsə də, içi çox ləzzətlidir. Müğənni oxşur ya bu? Xeyr, yox, müğənni deyil. Müğənnidən qəşəng gəlir. Hə, nə bildiniz ki, oxşatdıq biz sizi? Mən bilirəm, çox müğənniləri oxşadırlar, amma mən hamısından qəşəngəm. Hamısından da qəşəng, əcəb öz güvənlidir. Məsələn, Ramin oxşadırlar. Ramal oxşadırlar. Ramala, bəli, bəli. Ən çox. Yox, sənin boyun buxunun var, yaxşı. Ramaldan qəşəng olmalı. Papaq imicidir. Bəli, bəli. Neçə yaşınız var? 23 yaşım var. Haralısınız? Bakı. Yəni, rayonlarla heç bir alaqanız yoxdur? Xeyr, Bakılıyam. Hansı yeməkləri sevirsiniz? Mən hansı yeməkləri sevirəm? Bəli. Mən hər yeməyi sevmirəm. Özümü sadəcə özüm bəyəndiyim. Yəni, style-da, belə deyim, stildə yeməklər sevirəm. Məsələn? Məsələn, ən çox Serbiya mətbəxindən istifadə edirəm mən. İndi bizə nə gətirmişsiniz Serbiya mətbəxindən? Serbiya sayağı şumacin gətirmişəm. Nə gözəl, özünüz amma aşbaz deyilsiniz. Aşbazam. Aşbaz, yəni şadlıq evlərində işləyirsiniz. Bəli, bəli. Çox çətindir orada işləmək. Çünki həm məsuliyyət var, həm də neçə nəfər adam. Daimi hərəkətdə. Eşq olsun sizə. Çox sağ olun. İndi zəhmət olmasa yeməklərinizdən Gülə xanımı dadınızı görəyin. Mən istəmədim. Sadəcə onda ağız uzun dadı yoxdur. Onda ağız uzun dadı yoxdur. Bir sıfır. Özgüvən bu qədər də şqalasına şanda yaxşı deyil. Mən bu yeməyəcəm. Lazım olmayan tonda cavab verir. Yox, mən artıq tonda ümumiyyəcə heç kim, heç bir insana. Məncə siz də ona reaksiyonu verin. Xeyr, yox, mən artıq ümumiyyətlə tonda cavab vermədim. Xanımlara çox böyük hörmətim var. Yaxşı, tərəfdən Elvin demək istədim, yəni ağzınızın dadını bilmirsiniz bu ləzzəti. Ləzzətlidir, yoxsa mənim?
Çok yaşandı. Yani onu demek istiyordu. Ben çok objektif insanım. Yani siz düşünmüyorsunuz ki bu ön yargıdır. Bu hakikaten hiçbir şekilde subjektif sebep değil. Tam objektifim. Bunu bence önceden o sözü demezsiniz ki ürəyinizdə saxlayıb sonra da deyə bilərsiniz. Ama onu demədiniz. Yok yok, ben bu görüntüsü qoxusunu aldım. Bildiniz necədir? Serbiya mətbəxi əgər budursa... Mən Serbiya mətbəxini yox deyirəm. Mən bir məsələdə Leyla xanımı dəstəkləyirəm, nədə? Bu yeməyi hardasa, hardasa ləzzətini qaçardan mənə görə o çipsin dadı idi. Əslində o təbii cips olmalıdır. Yox, yox, yox. Təbii olsa da, qeyri-təbii olsa da, yəni çipsin eləmi ki, adam yeməyin içində çox adam sevə bilər. Yadı bir maddə. Amma bir iştirakçı kimi siz mənim üçün maraqlısınız. Gülə xanım, buyurun fikrinizi deyin, nəticəni deyim ki, nə oldu? Elmir, bravo, onu, bir iki dənə şey deyim sənə. Mən o mənada demirəm ki, dəyişdirəm, Serbiyəmə, Allah eləməsin, mən heç kiməm. Amma şəxsən mən bu blinçki eləməzdim, bükməzdim. Mən bunu kotlet qızardırıqa, suxarik babilə, çipsində qatmazdım, düzdür oqda mənim. Benim ümumi padaçası gözəl, təqdimatı gözəl, çox xoşuma gəlir. Bunun formasını saxlamaq da lazımdır, oğlum. Özgüvənin əslində yaxşıdır, bizim oyunumuza bir rəng qatacaq. Və çox mətbəxi bilməyin çox böyük avantajdır. Ona görə sənə hər deyirəm. Çox sağ ol. Xoş gəldiniz sıralarımıza. Necə oldu, necə keçdi? Yaxşı keçdi, amma müziklər heyətində xanımlar, bir xanım çox yaxşı oldu, bir mələk cildində oldu, biri çox şeytansı rəhbər. Müsiflərlə indidən intriqa başlayıb deyəsən. Hey, sadəcə haqsız danışdı, dadına baxmaq istəmirəm. Bu, əgər deyir, hörmətsizliyi elədinsə mənə, şəxsən mənim üçün ən böyük hörmətsizliyi, mənə ondan hörmətsizliyi ki, mənim yeməyimi onda hörmət qoyub, ona qiymət verərdiniz. Düzdür, o bəli deyildi, amma çıxanda da öz sözünü dedi ki, yəni 2-1 oldu da yəni. Xeyri olsun, sənə təbrik edirəm. Çox sağ ol. İndidən acıq oyunlarında intriqa başlayıb. Bunun ardı dəhşət, tufan olacaq. Əllərimin dadına güvənirəm, yeməyimi yerində hazırlayacam, sunacam. Elə bir stanok, bir stanok. Yəni, qəliyyəki. Biz niyə görə düşünməliyik ki, aşbazla belə yekə qarın, yekə gövdəli və s. olmalıdır? Yəni, Gülə xanım böyün az qaldı, az qaldı. Əllərimin dadına güvənirəm, yeməyimi yerində hazırlayacam, sunacam. Görə jurilər bəyənəcək, bəyənməyəcək yorumlarını bildirəm. Sən yeni hazırıb gətirməm sonunda, burada öz şovuvu göstərəcəksən. Bəli, bəli, öz sırf qabiliyyətimə inanıram, əl duzumə inanıram. İnşallah dadlarına baxıb qiymətləndirəcəklər. Salam. Salam, xoş gəlmişsiniz. Salam, salam, xoş gördük. Xoş gəlibsiniz, Fuad. Çox salam, xoş gördük. Fuad, haradan gəlibsiniz? Mən? Özüm burada yaşayıram, Bakıda yaşayıram, hal-hazırda işləyirəm oteldə. Otelin adını burada çəkmək istəmirəm. Oteldə isti bölümü şəfiyə. İsti bölüm. Bəli, bəli. Bildim. İsti yeməklər. Yəni, qəliyyəki. İsti yeməklər gələcək. Bir şey soruşum sizdən. Buyurun. Bəs əslən haralısınız? Əslən mən Bakılıyam, Balaxanda. Balaxanda. Buyurun. Mən demək istəyirəm, birinci burada özüm pişirmək istəyirəm, əl qabiliyyətimi inanıram, sizin gözünüzün qabağında yemək pişirəm. Burada nə pişirmək istəyirsiniz? Siz nə istəyirsiniz, yəni əlimizdə nə lavazımat varsa hazırlaya bilərim, mənə də bıraqsınız. Mən sadəcə olaraq bir şey istəyərdim, yəni pişirməyə ehtiyac yoxdur əslində. Bəli, bəli. Çünki siz o isti, soyuq deyirsiniz, belə filan. Orada istənilən ərzaqdan və yaxud tərəvəzdən nəsə istəyirsinizsə, hansı birinə maraqlı bir performans eləyə bilərsiniz? Və funksional tərkib olsun. Və funksional mütləq tərkib olsun. Bəli, qoyun olsun. Yəni, bizi heyrətləndirəsiniz. Məsəl üçün, heyrətləndirəsiniz bəli. Mən o günü gördüm, televiziyada bir veriliş vardı xaricdə. Mən görməmişdim. Bu, bir dənə bıçaqla gün boyu da balığın o qabığını, yəni dərisini soydu, çıxartdı. Mən bunu görməmişdim. Məsələn deyil, amma mənim üçün təəccüblü oldu. Yəni,
Bırak belə. Elə bir stanok, bir stanok. Ora bax, ora bax, ora bax, ora bax. Ab çat görüb biri. Leyla xanım, bunun bütün elədiklərinin hamısı funksiyonaldır. Ona görə də ona görə mən iştahına baxmadan yəni bizim iştirakçının mətbəximizdə acılıq oyunlarına xoş gəlib, yoxsa xoş gəlməyib? Xoş gəlib və onun özəlliklə yeri var. Çünki həm bir az məktəb görüb, demək ki, irəliyən günlərdə bizi çox təəccübləndirə biləcək. Həm efirə yaraşır, həm mətbəxə yaraşır. Çünki mən bir siz nə edim, Mr. Moxtar müəllim? Biz niyə görə düşünməliyik ki, aşpazla belə yekə qarın, yekə gövdəli və s. olmalıdır? Biraz estetikada olmalıdır. Yox, aşpazlar funksional olmalıdır. Bəli, aşpazlar belə olsun da. Çünki demək ki, o daha çox mətbəxdə olan insan daha çox yeməklə sınağa çəkilir. Və o daha sağlam bişirib, sağlam yiyirsə, demək ki, formada qalır. Yəni, normal cavan oğlan üçün mən çox bəyəndim. Hə deyirəm. Çox sağ olun, minnətlərim. Hələ bu yeməklərdən başqa, mən özüm həm aşpazlıq, həm də qənaatçılıq üzrə məktəbi qutarmışam 4-cü dərəcə ilə. Maşallah. Həm də ki, yeməklərdən başqa sizdə şirniyyatlar da sına biləcəm. Siz əgər icazə verirsiniz, mənə seçsəz. Mütləq. Öz əlçiləşməz dadımdan sizlərə subut eləmək istəyəm. Bəs yaxşı, oynayıb oxumaqdan nə bilirsən? Belə səsim yox. Yəni, oxumaqda da oynamaq çox gələcəkdə o yeməyi gərək mahnı ilə pişirəsiniz. Olar. Sili ilə bizə təqdim edəmək. Bu da bir deyirlər, elə olanda daha ləzzətli olur. Uğurlar. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, minnətlərəm. Sağ olun. Çox sağ olun. Təbrik edirəm. Görək yarışda necə olacaq. Sən uğurlar. Nə hazırlamısınız? Bilinçikdir, bir də tərəvəzli bir yeməkdir. İstəyirsiniz, buyurun. Mən bilinçikin dadına baxım. Amma əsas mənim yox, münsiflərin rəyidir. Bir dənəsi bəsdir. Münsiflər bəyənsə, inşallah oyunlarda yeməklərimizin dadına 10 sıra baxacaq. Sizə uğurlar, yolunuza sağ olsun. Biraz xəmiri yumşaqdır, düzün deyək, dadlıdır, əladır. Uğurlar xanıma. Salam. Xoş gəlibsiniz. Çox sağ olun, xoş gördük. Adınız? Məmnun oldum. Xatirə xanım. Xatirə xanım. Yaxşı elib gəlibsiniz, düz elib gəlibsiniz. Bütün xalq görəcək ki, siz necə pişirirsiniz. Və sizdən yeni-yeni reseplər öyrənəcəklər. İnşallah, və bunun özündə çox böyük müsbət aldı. Siz harada yaşayırsınız? Mən Bakıda yaşayıram, Nərmanov rayonunda. Bəs əslən? Bakılıyam elə. Elə siz də bakılısınız? Bəli. Özündən də, yoxsa kəndlərindən? Atam Meştağalıdır. Əla. Sıraxanaya yaxındır da, olacaq da. İndi bizə nə pişiribsiniz? Mən sizə bugün bilinçik pişirmişəm. Bak. Mənim yaxşı, ən bacardığım bir şeydir. Nə gözəl. Bir də tərəvəzli bir yemək pişirmişəm, bunu da öz pişirdiyim bir şey. O da funksionaldır. Öz pişirdiyim bir yeməklərdir. Bizim diyetologun ən xoşbəxt olduğu hallardır. Amma parda deyil, təəssüf ki, yağda qızartmışam bir az. Az olar, az qızartmışam. Neyib yox, olar, o da olar. İş burasında tərəvəzi görək, Ahmet. Yəni, Kıda xanım böyük az qaldı, az qaldı. Xatirə xanım, demək, yedi işləyik. Nuş olsun. Yedi işləyik, hər şey normaldir. Mən istəyirəm, iki blinçki yiyən danışsın. Buyursun. Xatirə xanım, üstü beşdən bezu preçdim. Çox gözəl. Nuş olsun. Əllərinizə sağlıq. Bizdə qohumlarda kim blinçki yemək istəyir, bizə gəlir. Sağ olun, qəşə. Hədə yaşayırsınız, adresi verərsiniz. Nərim alın. Gələrsiniz. Yaxşı oldu, əllərinizə sağ olun. Hoş olsun. Əlam. Bəyəndiyiz.
4'te 4'te. Yani diyetolog da deyir əla. Çok güzel, əla. Elinize sağlık. Hoş olsun. Ama amalar çoxdur da, yani bizim iştirakçılarımız da çoxdur ve içinde peşekarlar da daha çoxdur. Peşekarlar var, hə, bu. Peşekar aşpazlarımız da var. Yani bizi bir balaca o mesele sıkı. Ailəlisiniz? Bəli. Neçə uşağınız var? İki. Allah saxlasın. Çox sağ olasın. Neçə yaşları var? Böyüklər, evlidirlər, nəvələr də var. Hətta. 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 Üç nəvəm var. Sadıqır, mən çox təəssüf edirəm ki... Sizin nəvələriniz öz nənələrini uzun müddət görməyəcək. Bizim Allah qovuşdurar bizi. Oyunlarımıza hoş geldiniz. Çok sağ olun. Sağ olun. Bugünlər iştirakçısınız. Çok teşekkür ediyorum. Ve bilirsiniz ki, nəvələriniz baxıb sizinle fəxr edəcək. İnşallah. Sağ olun. Sizə uğurlar. Xatirə xanım, necə keçdi? Hər şey yaxşı oldu. Birinciklərimi də bəyəndilər. Tərəvəzdə yeməyimi də bəyəndilər. İnşallah mən müsabiqənin iştirakçısı oldum. Sizə uğurlar arzu edirəm. Mən sizi dəstəkləyirəm. Sağ olun, var olun. Görüşmək üzərə. Xatirə xanım da artıq acı oyunlarının bir iştirakçısıdır. Gəncədən gəlirəm. Yüküm xorbadır. 12 ildir restoranda işləyirəm. Narahat olmayın, hər şeyi bilirəm. Saçlarımızı yığmaq lazım. Yox, lazım deyil. Lazım. İş görür geçək. Yemək hazır. Bəli. Mən evdəkilər demək istəyirəm ki, siz belə fikirləşirsiniz ki, mən yemək pişirməyi bilmirəm. Getmək mənlik deyil, necə? Zəhmət olmasa bura baxa bilərsiniz, yəni gəlmişəm də mən? Baxmış, baxaraq bir deyil. Yəni, bilmirsiniz, bu sizin borcunuzdur, vəzifənizdir. Mənim borcum deyil. Mən danışanda heç kim mənim söhbətimin arasına girə bilməz. Sən kimsən? Bir dəqiqə, stop. Acıq oyunları gördüyünüz kimi necə davam edir? Belə əntiqə davam edir ha. Show, reality, hər şey buradadır. Gülüm xanım buradadır. Gülüm xanım, zəhmət olmasa yaxınlaşın. Necəsiz? Əlayam. Əlasız. Bu verişi harada gördünüz, harada işitdiniz? Reklamlarını izlədim, anonslarını izlədim və özümü sınamaq qərarına gəldim. Nə hazırlamışsınız? Müsiflərimizə nə təqdim edəcəksiniz? Napoleon, bir də Sezar salatı krevetka ilə. İşittin, Napoleon deyir, Sezar salatı deyir. Amma müsiflərimizi bəyənisini qazanmaq asandır. İnşallah qazanarsınız. Uğurlar arz edirəm, sizi müsiflərin yanına göndərəm. Saçların rəngi qəşəngdir ha. Salam, salam. Siz düzənə qədər görə bu beyin operasiyası edir. Hə, buyurun. Özünüzü təqdim edin, biz beynindən qutardıq, beyin cərrahiyyəsindən Gülə xanım çıxdı, əlləri belə. Doktor Gülə beynin necə olduğundan... Doktor, əvvəlcə onu deyim. Siz profesor Leylə xanımla birlikdə. Əvvəlcə onu deyim ki, sizi görməyə çox şadam. Çox sağ olun, mən də sizi görməyə çox şadam. Belə odlu alovlusunuz, həm saçınız, həm özünüz. Bizim qırmızı saç iştirakçımız. Qoy görək. Gülüm Mehdiva. Gülüm, çox gözəl addır. Teşəkkürlər. Çox az rast gəlinən addır. Neçə yaşınız var? 34. Heç o yaşı vermək olmaz. Əsr cavanlıq yaşıdır. İdmanla məşğul olduğum üçün yaxşı qalmışım. Yəni peşəkar idman yoxsa belə idman? Siz işləyə-işləyə danışaq. Fitness. Əla. Nə hazırlısınız? Mən sizə Napoleon pişirib gətirmişəm. Və hal-hazırda Sezar eləyirəm krevetka ilə. Vay, Sezar bu yanda, Napoleon bu yanda, nə bilim, Sultan Süleyman bu yanda. Xırrın bu yanda. Bir belə, demək, gülüm, onlar bir xarş etsin, suxarını ora vurmasanız, mən heç dadı nə olsa həqiqəcəm. Mən 12 ildir restoranda işləyirəm, narahat olmayın, hər şeyi bilirəm. Amma deyirəm, suxarı vurma da. Suxarı vurma ki, biz yiyə bilək, suxarısız olsun. Azərcə, mən suxarıyı vurmuşam. Yaxşı eləyibsən, düz eləyibsən. Gülüm, siz mahnı oxuyu eləyə bilərsiniz mi onu? Daha tatlı olsun. Mən incəsənəti bitirmişəm. Hansı fakültəni? Televizor rejissorluğu fakültəsini.
Rəhmətli Tariyer Vəliyev mənə dərs deyir. Onda Xamisdən oxuyubsunuz. Bəli. Ay Xamis, ay Xamis. Gözəl Xamis. Oktay, bəli, məncə siz digər layihələriniz üçün xanımım. Hə, indi bağını da ifa edə bilərsinizmi? Ha, o biraz vəh gəlməldi mənə. Yo, elə yox da, yəni bax belə bir yemək bişirə-bişirə necə edirlər, məsəl üçün. Şəkillərdən baxışım səni əvəz eləmir. Yastığımda göz yaşım səni əvəz eləmir. Super. O, qəşəng. Bravo. Çox şirin səsiniz var. Xalq mahnılarında nə bilirsən? Gülü. Ay qızım, xalq mahnılarında nə bilirsən? Gəncədən gəlirəm. Yüküm xurmadı. Gəncənin yolları vurma vurmadı. Gəncədə bir qız var, teli turnadı. Adı Gülyadır. Mən çıxım. Ay Gülyadır, sizin adınız nədir? Gülarə Ağazadı, Gülarə, Gülarə. Bildim də, yəni tek asma oturub deyil, tek pasport deyil. Bəli, bəli. Əslində biz sizinə adaşıq. Gülarə sən də qızım. Sadəcə mən ad soyad dəyişikliyi elədim bir bağlı. Düz edibsiniz. Efirə görə. Yox, düz edibsiniz, ən yaxşı Gülümdür. Gülarə var, oxuyuruz da. Gedik, mən ona gedim kömək eləyim. Mütləq. Gəncədən bir qız var, adı Gülzadı. Gülüyə sən baxma, mən az köynəyini çırıqdı. Mənim? Hə, mən sevirəm elə köynəyini. Saçlarımızı yığmaq lazımdır. Yox, lazım deyil. Lazım. Elə belə yaxşı, özün saçı yoxdur, dək qoy. Ay deyil, ay deyil. Günəşə sən çıxma, çıxı, bax, razqon götürüb krivetkanı qoyun. İkiniz bir deyil, oxuyanmırsınız. Mən qoşuma krivetkanı çox qoyarsam. Bakılı balasıyam. Bakılı balasıyam. Bakıda doğulmuşam, Bakıda qalasıyam. Bakılı balasıyam. Bakıda bakılı balasıyam. Bakıda bu oğlan xətrimizdir. Opa! Bakıdır məskənim, Bakılı balasıyam. Şuvalan balasıyam, Mərdəkan balasıyam. Mən də həmşəhərliyəm, üç həmşəhərdə yaşayıram. Bəli. Nə təməsləyətdir. So, bitdi. İş görür gəşək. Yemək hazır. Bəli. Mən gəlirəm. Gülüm. Bəli. Özünüz də, səsiniz də, kiməyiniz də, nə bilim, qutardığınız fakültədə məni heyran elədi. Bəli. Ümumiyyətə incisə deyilsin, yetişdirir də. Yox deməyə dilim gəlməyəcək. Mənim gəlməyəcək. Buyurun. Mən də yox deyə bilməyəcək. Arjinaldı, buyurun. Günah deyə yox demək. Məndən hə almaq belə gördünüz də, hər adam ala bilmir. Siz bunu dörddə dördlük təqdim etdiniz hər bir şeylə. Hak edirsiniz, necə deyərlər? Təşəkkür edirəm. Əla, aramıza xoş gəldiniz. Uğurlar sizə. Uğurlar. Mən çox sevindim sizlə tanış olmağa. Sağ olun. Var olasınız sizi. Mən çox duyğuluyam, çünki mən ən böyük arzuma çatdım, bəlkə də. Çox möhtəşəm bir şey idi, yəni. Bu sevinc gözyaşıdır. Bəli, bu sevinc gözyaşıdır. Yəni, mən evdəkiləri demək istəyirəm ki, siz elə fikirləşirdiniz ki, mən yemək bişirməyi bilmirəm. Amma mən sübut eləyəcəm ki, mən bacaram bunu. Ağlamayın, gəlçin. Qucaqlayım, təbrik edirəm sizi. Artıq siz acıq oyunların bir iştirakçısınız. Təşəkkür edirəm. Bu sevinc gözyaşıydı. Artıq Gülüm xanım da bir iştirakçınızdır. O, getmək mənlik deyildi, Jə. Zəhmət olmasa, bura baxa bilərsiniz, yəni gəlmişəm də mən. Baxmış, baxaraq bir deyildi. Yəni, bilmirsiniz, bu sizin borcunuzdur, vəzifənizdir. Mənim borcum deyil. Mən danışanda, heç kim mənim söhbətimin arasına girə bilməz. Sən kimsən? Bir dəqiqə, stop. Cabir, 24 yaşım var. Bakıdan gəlirəm, kalar istəm, keyfim olanda, ürəyim istəyəndə yemək bişirirəm, başqa bir işim yoxdur. Amma bura yarışmadır, keyfə baxmır, kədərə baxmır, pişirəcəksən, qalacaqsan, pişirməyəcəksən, gedəcəksən. O, getmək mənlik deyildir, Jə. Sən özvə əminsən? 100%, olmasam gəlmərəm. Yeməyiniz nədir? İtalyanski makaron. İtalyanski makaron.
Zəhmət olmasa bura baxa bilərsiniz. Yəni gəlmişəm də mən. Baxmış, baxaraq bir deyim. Yəni diqqət eləyin də yəni mən bir baxın da zəhmət olmasa. Bildim. Bildim. Yəni bir söhbət edirsiniz. Görürəm ki, söhbət çox şirin-şirin gedir. Bəli. Şirin söhbət də uzun çəkir. Lazım olsa sizə baxmayacaq və deyəcək ki, biz söhbət edirik. Elə bir şey mümkün deyil axı. Siz mənə baxmalısınız. Bu sizin borcunuzdur, vəzifənizdir. Mənim borcum deyil. Necə? Elə bir şey olmur axı. Mənim borcum başqa şeydir. Sizin borcunuz başqa şeydir. Bu sizin borcunuzdur. Mən bura gəlmişəmsə, mən bura yarışmağa gəlmişəmsə, sizin də borcunuzdur ki, mən bura gətirdiyim şeyi siz baxasınız. Qaqaş, bir dəqiqə, stop. Adın nədir? Cabir. Cabir. Bəli. Bizim bu öndə verilişdir, şovdur, yarışmadır, amma hər şeydən öncə subordinasiyaya fikir vermək. Siz bu nə tonda danışırsınız? Yox, mən 24 yaşım vardı. Mən bilirəm hansı tonda yəni danışmalıyam, necə danışmalıyam, yerini, qaydasını, qanununu, hamısını bilirəm. Yaxşı, sadəcə bilirsən. Sadəcə sənə diqqət yetirilmədiyim müddətdə sən təbii evinizdə əks reaksiya verirsən. Eşit məni, sizin evinizdə, ailənizdə, qohumlarda, filanda böyüklər danışanda balaca gəl deyir ki, sus, mən danışacağım. Böyüklər danışanda görürlər ki, hər hansı bir yad insan girəndə içəri, qonaq görən. Görmürlər. Siz məni gördünüz. Söhbətinin nöqtəsini qoyur. Siz məni gördünüz axı, bu söhbət o deyil. Siz məni gördünüz. Söhbətinin nöqtəsini qoyur. Cabir, sən indi stop, sən Hətta Azərbaycanda belə bir məsəl də var ki, bağışda sözünüzü kəsirəm. Deyə bilərdim. Mən öyrənirəm bunları. Siz bax, indi burada böyüksüz deyə mənə səhv çıxartmağa çalışasınız. Yox, sadəcə mən üzrlü sayın, bax, mən burada deyəm, üzrlü sayın sözünüzü kəsirəm. Qaydalar belədir. Qaydalar da, mən bildiyim qaydalarda deyim də sizə. Mən bildiyim qaydalarda da söhbət eləyirsənsə, məsələn, gəldi, biri, mən burada söhbət eləyirəm, biri gəlirsə, söhbəti dayandırırım, deyirəm, sən kimsən, nəyə gəlibsən? Mənim də qanunlarıma görə, mən danışanda heç kim mənim söhbətimin arasına girə bilməz. Sən nə bişirmirsən? Keçək yeməyə, sən də özü, hələ ki özü reklam edirsən, yeməkdən danışmırsan. Mən reklam eləmirəm. Yəni, sadəcə, mənə lazım olan diqqəti tələb edirəm, haqqımı tələb edirəm. Keç indi yeməyə. Yeməyim də ki, makarondu özəl sosumda hazırlamışam. Yəni, italyanlar sirrini istəsə vermərəm, yəni o dərəcə bir şeydir. Özəl sos. Təbii ki, mən özümə aid, xas. Baxın, nə bişirmirsən? Görək, həyatınızda belə bir şey yemişdiniz. Mən həyatımda sən kimi oğlan görməmişəm. Görə bilməzsiniz. Görə də bilməzsiniz. Məndən bu dünyada bir dənədir. Bir dənə səni... Yox, mən də yemirəm. Ona görə makarondur, çünki mən az öncə plovda yemədim, makaronda yemirəm. İstəyirsən, keç yer və oradan danışaq. Nədir dedin ki, özümə məxsus sosdur, heç italyanlara da vermərəm. Nədir ki o? Özümə məxsusdur, sizə desəm də italyanları ayıb eləmiş olaram axı. Biber. Külə xamsı. Keçub. Tomat. Yox, pomidor. Yalan mı deyərəm? Deyəm. Başqa? Yəni, o içində ələvədə iki nəsə var. Ədvələr var. Amma onu yəni tapa bilməzsiniz də. Tapa bilmirəm. Mümkün deyil. Makaronu yaxşı pişirin. Ya seçimi düzgün eləmir. O həmin makaronla həmin preparatı düz gəlmir. Bəlkə də olar. Mən bax gördün yemədim ona görə ki. Mən pas. Çox sağ olun. Çox sağ olun. Yox deyirsiniz. Yox. Mən indi öz mövqeyimi də açıqlayım. Yemədim ona görə ki, ümumiyyətlə, makaronla. Yəni, nə? Sən bax, bu qədər özgüvənin içində, mən istəyərdim ki, çox maraqlı reseptlə gələsən. Səndən öncə dediyimiz bütün iştirakçılarda, sonradan sən bu verilişiz deyərsən, baxarsan, görəcəksən ki, doğrudan da həqiqət danışıram. Çox sadə bir resepti üst tutma. Yəni, makaron nədir? Vaxtım azıcə. Bunu 15 yaşlı uşağı da dindirsən, rahat hazırlayıb getirəm. Vaxtım azıcə ona görə. Mən yox deyirəm. Təşəkkür edirəm, minnətdar olacağım sizə. Yox, mən dadına baxdım da orada makaron pişirmişdə. Yox, mən seçimə görə də yox deyirəm, çünki resept belə maraqlıdır. Oxta mənsə bax. Təbii, təbii. Yox, ən azından ona görə ki, hər bir insan atdığı addımı fikirləşib atmalıdır. Düzdür, düzdür. Yəni, sizin o dediyiniz o
sözler var ya, onun iki katından daha çoğunu ben de bilirim. Düzdür, düzdür. Ve ben de nelerse var onu demeye hazırım. Düzdür. Sadece olarak bura yaşınla, yaşım uygun gelmediği için ben bunu eylemirim. Düzdür. Ama böyle de öz kalaritimle meşhur olabilirsin. Çok sağ ol, minnettar olarak size. Geç. Bu adamların karşısında benden bu tip danışmaklarda yemeğimi de hala değil, bir de değil, pişmemişti, elememişti. Yani ikisi de yemeğimin tadına bakmadı. Bu hörmetsizlikti. Benim hörmetsizliği oldu pişirdiğim orada, eziyet çektiğim şeye karşı. Benim hörmetsizliğin neçe kat kat hörmetsizliği oldu. Hala benim oturup burada yani ağıl verirler, elədi, belədi, budu, odu. Siz en esası kabul oldunuz yoksa yok? Biz kabul olmak da istemiyorum. Olmadım da, olmaram da. Neçə yaşın var? 19. Ay maşallah. Çok dadlıdır. 19 yaş bunu pişirir. Bəli. Eşk olsun sənə. Mən burada yeməklər görəcəm, yeməklər. Sizi mən ilk başlarda, yəni uzun illər izləyəndə heç vaxt sevməmişəm. Nifrət yaranırdı məndə. Silotkası azdı ya mənə. 4 istəgər vermək olardı. Yenə də 5 olmur. Sən artıq vidalaşıb gedə bilərsən. Yani. Ne hazır mısınız? Bu kazanda ne var? Şimdi düşbərəmlə gelmişim. Düşbərəmin üstüne Naxçıvandan gelmiş quru nanəmi de vurmuşam. Öz fərqliliyimlə buradayım. Salam, hoş geldiniz. Hoş gördük. Ne güzel kazanınız var. Teşekkürler. Kazanlar həqiqətən de çok sevinir. Üstün gülünüz attı. Biraz nostalji hisler yaşadır mənə. Bəli, kənd havasını anımsadır bizə. Adınız necədir? Fatimə Səfərova əmmi. Fatimə, Fatma. Məncə Fatma daha yaxşıdır, nəinki Fatimə. Necə ürəyiniz istəyir? Yo, yo, elə belə deyim. Sizə bir şey deyim. Hardan gəlibsiniz? Mən Xırdalanda yaşayıram. Belə... Əslən? Naxçıvan, Qərbi Azərbaycan. Şərurun bir pomidoru var. Şərurda bir xiyarı olur. Yani da, yani oranın o şaftalısı, onun əriyim, yani şərur bizim de tərdir. Şərur alçası da məhsul. Bəs Qərbi Azərbaycanın hansı tərəfindənsiniz? Dərələyəz bölgəsindən. Çok tatlıdır. Teşekkür ederim. Çok tatlı olacaktı. Yesen ben hayatımda ilk defa kuralları değişeceğim. Smetan dostu üstünde vapçı. Hakikaten. Nane vurup kuru nane. Naxçıvandan gəlib özdə. He, çok tatlıdır. Sizde mərzə de var. Mərzə? Ət otu atırsınız. Ət otu vururuq, ətinə vurmuşam, ətinə. Bir otu var mərzə. Tanıyıram, yani qəşəm. Süper. Bu otlar buna xüsusi dadı verir. Bir de ister istemez pelmeni kimi əti çox olan da dadlıdır da. Ne nanə, otlar. Kızım. Ümid edirəm, razı qal. Neçə yaşın var? 19. Ay maşallah. Adın ne oldu, yazamadın da. Fatimə Səfərova məşhur. 19 yaş bunu pişirir. Bəli. Eşk olsun sənə. Eşk. Oktay, ben korkumla bakmıyorum siz tarafa. Eğer bugün səhərdən yenə kimin bizim tənqid edən dietoloq xəmiri yeyirsə... Baba, hamısını çox o yedir. Eşk olsun sənə. Bu verilişə qatılmağın məhz bugünə təsadüf edir. Ne gözlerim? Hoş geldin aramıza. Mən buradan yeməklər görəcəm, yeməklər. Eşk olsun. Çox razı qaldım. Ümid edirəm, onlar da məndən razı qalacaq. Hər üç müsif yeməyinizi bəyəndi. Dietoloq mənim yeməyimi yedi. Yəni xəmir yeməyiydi və bunu yedi. Çox şad oldum. Sizi təbrik edirəm. Sizi mən ilk başlarda, yəni uzun illər izləyəndə heç vaxt sevməmişəm. Nifrət yaranırdı məndə. Silotkası azdı ya mənə. 4 istəgər vermək olardı. Yenə də 5 olmur. Sən artıq vidalaşıb gedə bilərsən. Yəni? Adınız necə oldu? Elvin. Elvin, hardan qatılırsan? Bakıda. Nə hazırlamışsan bugün, müsiflərə nə təqdim edəcəksən? Saat hazırlamışam. Bəs mənim payım? Birinci müsiflər sonra sən. Niyə bugün qırmızı giymişsən? Mən alalvar rənglərə bürünmüşsən. Seçilməliyəm axı, mən hər zaman seçiləndə. Onda get, seçil görək, seçilə biləcəksən. Vay. Getdin.
çətin seçir. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Vay, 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 maşallah. Adınız nədir? Elvin. Elvin, yeməklə, içməklə gəlibsən. Neçə yaşın var? 28. 28. O hazırladığın nədir? Şuba salatı. Şuba salatı. Şuba. Bəli. Sənin fikrincə o şuba salatı tam Leyla xanımın dediklərinə cavab verir ya yox? Onu Leyla xanım yeyəndən sonra özü cavab verir. Bir dəqiqə də. Leyla xanım yeyənə qədər Gülə xanım cəsəbləşdi. O istəyir kartof qızartması olsun. Bizdə yoxdur. Uzun illər Azərbaycandan kənarda yaşamışam və tək yaşamışam. Harada yaşayırsınız? Ukraynada. Həm də orada ali təhsilimi almışam. Ona görə də belə deyək də, yeməyə sevgiyim, marağım əsasən də bişirməyə elə oradan yaranıb uzun illər. Bəs mənə deyə bilərsən, Ukraynaların ən milli yeməyi hansıdır? Hansını ki... Ukraynaların milli yeməyini mən bilməm ki, orada öz milli yeməklərimizi bişirir. Ləzzətə bağlıdır. İndi gətir, yaxşı, gətir görək. Tönüş gözəl. Mayonez qatılmasaydı, ora... Yağ və yaxud hətta xama olar. Mən bəzən deyirəm, mayonez deyil də xama qəbul olunandır. Olsaydı daha, məsələn, 4 üstəgəl vermək olardı. Yenə də 5 olmur. Ümumiyyətlə, funksional tərkibinə görə. Amma indi görək, oğlan necə hazırlayır? Yox, biz funksionalına görə yox. Biz sadəcə əl qabiliyyətinə görə. Silotkası azdır ya mənim bax. Silotkası çox azdır. Mən çox xoşlanmıram sözünə. Silotkası azdır, çoğundur şirin verdi o. Dat verdi, şirin dat verdi. Mən belə görürəm ki, ən əsas odur ki, emosional insansan və pozitiv insansan. Əsas odur. Negativdən uzaq. Və bizim layihə üçün də sizin kimi adamlar lazımdır. Ona görə də... Amma mən sizə bir etiraf edeyim, Oqtay Məmli. Yəni, bunu həqiqətən də heç vaxt deməmişəm. Sizi mən ilk başlarda, yəni uzun illər izləyəndə heç vaxt sevməmişəm. Yəni, bax, açıq-aşkar deyirəm də. Elə durulmalı idi, bəli. Və inan Allah, bu son illərdə sizi daha çox izləməyə başladım, misafirləriniz falan filan sevməyə başladım. Uşaq vaxtı sizin sevdiyiniz iştirakçılar olurdu, yeni ulduzlar. Mən də onlara yox deyirdim, ona görə nifrət yaranırdı məndə. Yemək üçün də çox sağ ol, əziyyət çəkmişdin, gecə yatmayıbsan. Və mənə elə gəl ki, sən artıq vidalaşıb gedə bilərsən. Yəni, bir var necə vidalaşıb gedim də? Sevinim, yoxsa? O sevinməyin məsələsi biraz gərgindir. Niyə? Maşallah, bəyəndiz də yeməkdə, qurban olun. Çünki... Baxır, neçə nəfərdən oy alacaqsın? Orada bəzi məqamlar var ki, hansını ki... Siz də funksionallığa şey edirsiniz də, qatılırsınız də. Funksionallığa... Elvin. Çox təəssüf edirəm ki, çox təəssüf, çox pozitiv olansan, çox bacaraqlı insansan, amma çox təəssüf edirəm ki, sən bugündən adi həyatınla vidalaşıb bura gəlirsən. Nəhayət. Elvin, necə keçdi, təəssüratlarını alaq? Başlayırdın, keçməyəcəm. Keçdin? Bəli. Hamı? Heç vaxt demə, bax görsən, ucu yeyiblər. Mənim payım bəs? Yox, sənin payın da olmayacaq. Sən dünün keçməyəcəm ona görə. Mənim payım olmadan olmaz. Mənə də bir pay zəhmət olmasa. Fikirləşərəm. Nə hazırlamısan bugünə müsiflərimizin qabağına nə yeməklə çıxacaq? Düşünürəm ki, yəni mənim hazırladığım ağız dadlarına çox uyğundur. Çünki bu hissə verilmiş, həqiqətən hissə verilmiş aşdır. Belə aş bilirdik. Bu hissə verilmiş aşı mən ilk dəfə eşidirəm, görək nədir. Yəni, həqiqətən dadını siz özünüzdə baxarsınız. Salam aleykum. Salam, xoş gəlibsiniz. Çox sağ olun, mənim. Özünüzü təqdim edin, zəhmət olmasa. Adım Aslan Eyvazoğlu. Özüm casting direktoruyam. Bakı şəhərindən qoşulam. Belə. Haralısınız? Əslən Qərbi Azərbaycanlıyım. Harasından? Lənbəlidə. Lənbəlidə. Bəli. Siz bilirsiniz ki, Lənbəlinin şaftalısı... Respublikada ən gözəl şaftalıdır. Sözünüzə qüvvət, üzr istəyirəm. Onlar bizimkilər şövtəli deyir. Hə, şövtəli də deyir, qazaqlar biz bir tərəfdə şəftəli deyirik. Olur mu? Yəni, o başqa bir şeydir də. Elədir. Onlar hərdən Gürcistana gətirib satıb edirlər, o tamam başqa, yəni onunla yadda qalıb.
Maşallah. Və çox gözəl yerdir və oranın hansısa bir yeməyi varmı ki, yəni belə deyək də yavaş-yavaş yaddan çıxacaq bir yeməkdir məsələn. Səhv eləmirəmsə biz də onu bağda biz tez-tez əvvəl hazırlayırdıq. Artıq 2013-də, 2014-də Allah mənə nəzər rəhmət etsin. Nənə dünyasını dəyişəndən sonra onu nəsildə, kökdə bir o qədər yaxşı eləyən yoxdur da. Ətin içinə otlar var. Otları yığırlar, 4 saat, 5 saat ərzində o pişir. Biraz çətindir deyə, indikilər də çətinlikdən qaçdığı üçün. O ot bilirsən, nə otudur? O dağda bitəndir, belə nazi, uzun bir şeydir. O mərzədir. Nəsə elə bir qəribə adı var. Adı mərzədir, ona belə ət otu deyilir, amma ət otu deyilir, ona mərzə deyilir. Onlar siz növbəti turlara keçsəniz, mən onlar sizə gətirəcəm. Allah razı olsun. Ki o mərzə necə olur, yəni onun xüsusi dadı, tamı var. Amma bu şərtlə ki, həmin o resepti burada yadımıza salasınız. Çalışdığım qədər. Söz verməyim, çalışdığım qədər. Nə imkan varsa da eləmək olar. Allah razı olsun, baş üstə həll eləyərik. Özünüz hansı yeməyi sevirsiniz? Daşdan yumuşaq hər şey. Onda daşdan yumuşaq nə varsa Gülə xanıma verin. Baş üstə. Yəni, o 3 saat ərzində pişən bir aşdır. Digərləri kimi qazda pişən bir şey deyil. Dəm alıb hiss olunur. Həqiqətən, və kərə yağı ilə pişən daha. Yəni, normal ucuzluğa qaçan insan deyiləm. Bəziləri qaçır, yəni sizi düşündüyüm qədər özümdə düşünürəm. Yağ gətir. Bunlar zəfəran vurmursa, yoxsa sarı kök? Yox, sarı kök. Buna mən zəfəran vursam, xanım, əgər odunda pişirsə, o yapışacaq. O dadını verməyəcək. Hətta indi sizdə toyuq yox idi o. O da sözün əsilməzdə kənd çorpasıdır. Yaxşı. Biri var adı kənd çorpası, biri var özü kənd çorpasıdır. Yəni sizin kimi insanlar... Bu çox toxuydum, dedim, biz idim yərdim. Sıxlığından hiss olunur. Gətirib əlavə eləyə bilərik. Xoş təzim. Mənim çox xoşuma gəldi. Allah razı olsun. Və mən çox istəyərdim ki, siz... Allah razı olsun mənim. Bizlə birgə bu müddətdə addımlayasınız. Həm pozitiv, həm işi bacaran və həm də tələbkar bir insan kimi şəxsən mən hə deyirəm. Mən minnətdaram. Allah razı olsun. Aslıcaq, təbrik edin. Düyüyəm, yəmək yiyirəm. Təbii ki, hə deyirəm. Nuş olsun. Allah razı olsun. Çox sağ olun ki, gəldiniz. Xoşdur, minnətdaram sizə. Allah razı olsun. Aslan, necə oldu? Abi, mən pişirdiyimə dedim, axı, güvənirəm. Əgər bu hissə verilmiş aşçısa, dəyər. Azərbaycan aşçı. Aslan. Qaqqanaq çəkməyə başladı. Çünki güvənirəm. Amma verilişə belə olmayacaq, heç asanda olmayacaq. Bayaq da heç asanda olmayacaq. Aclıq oyunları maraqlı bir layihədir. Çox da maraqlı olacaq. Çox gülərüz, əsəbi, hər emosiyada olan iştirakçılarımız var. Aclıq oyunları çox-çox maraqlı olacaq. Aclıq oyunları qaldığı yerdən davam edir. İştirakçılarımız öz yeməklərini, öz təamlarını müsiflərimizə təqdim edirlər. Amma müsiflərimiz bəzilərini bəyənir, bəzilərini bəyənmir. İndiki iştirakçımız Yunusdur. Yunus, gəl zəhmət olmasa. Gəl, salam, necəsən? Salam, deyirəm hər kəsi. Çox sağ olun, yaxşı olasınız. Nə hazırlamışam? Bu nə salatıdır? Bugün tuna salatı hazırladım. Çox sadə hazırlanan və az kalorili, orqanizmə xeyirli olan bir salatdır. Yəni, sən niyə bir sadə bir salatla gəldin bura? Başqa üçün hazırlaya bilmirsən? Özümə gəlirəm sadəcə olaraq. Limon nədir? Limon da bunun üstünə sıxacam. Sadəcə olaraq dadı gəldiyi də vurmadım ki, münsiflər əyətlə tanıtmaq üçün daha gözəl olsun. Səndə biraz həyəcan hissedir. Biraz var, çünki ilk efirimdə üzürlü sayısınlar mənim. Həyəcan olmalıdır, həyəcan həmşə yaxşıdır. Təbii ki, həyəcan qəşəm. Yunus, getdin, uğurlar. İnşallah. Görək, iştirakçılarımızdan biri olabiləcək sən mən. Çətin olsun. Gələndə bir səs çıxıbdı. Salamlayıram hər kəsi, xoş gördük. Adım Zeynalov Yunis, 24 yaşım var, əslən Qubalıyam, Bakı şəhərindən qatılıram. Bu yarışmaya, bu layihəyə qatılmamın səbəbi dostumdur. Özümə güvənirəm, özüm uzun illərdir ki, game sayəsində çalışıram. Yəni, aşbaz deyiləm,
Sevirəm yemeği bişirməyi. Özümə güvendiğim üçün buradayım. Bu kadar. Çok güzel. Mənim maraqlıdır bilirsiniz nə? Bəli. Dostunuza görə buradasınız deyəndəki... Dostum mənə məlumat verir. Hə, dostum məlumat verir. Deyir, dostum deyir ki, gel öğren gel mənim üçün yemek pişir. Özü oturup böyle divanda tersen oturup divanda elinde put yemeği ne var? Siz artık hazır da yemek. Hazırdır sadece limon ilave eləməliyəm. Eləyərsən. Sizlə Qubada ən belə yaddan çıxan, ən belə maraqlı nə yeməyi var? Ən məşhur yeməklərimizdən biri həlim aşıdır. Həlim aşı. Aha, düyünlə olur, düyünün həlimi? Bəli, düyüdən hazırlanır və həlim formasına gətirilib. Masaya veriləndə də üstünə qızardılmış kərə yağı əlavə edib, sunulur. Yəni əridilmiş kərə yağı? Əridilmiş, bəli. Sizcə... Ay, çox kalorili. Çox dadlıdır. Qışın yeməyidir. Qubanın ağaması, a gülüm yeməyə var alması. Diri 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 din. Bazen o diri diri idi. Onu yerində elədinizə gətir. Hər şey yaxşı olacaq. Bax, diri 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 diri. Amma yeməyi demədiniz, nə yeməkdir? Yemək tuna salatıdır. Çox sadə və orqanizmə xeyirli. Opa, az kalorili. Əslində buna zeytun yağı da qatılır. Mən öz damaq dadıma hazırladığıma görə, yəni inşallah siz də bəyənərsiniz. Gətirin. Valla çox maraqlıdır. Həqiqətən. Gün aşırı elədiyim salatdır. Çox sevirəm, çox sevirəm deyirəm. Bilirsin nədir? Mən sizə deyim. Fərqli. Bəli. Yüngül. Yüngül. Kalorisi az. Dadlı. Burada kalori yoxdur. Var mı da kalori? Xeyr. Çox az. Nə maraqlı? Nədə? Qarğıdalda. Yaş qarğıdalı çıxart. Qarğıdalı çıxardırım. İnşallah. Amma dadlıdır. Xoş olsun. Mənim çox xoşuma gəldi. Xoş olsun. Buyurun, Leyla xanım. Mən verim birinci. Bəlkə deyim, dadlıdır, çox dadlıdır. Və fərqli reseptdir ki, biz gündəlik öyrəşdiyimiz o... Dolmadı, açdı, gətirirlər. Hə, məsələn, biz dediyimiz ki, makaron bişirib gətirmişdi biri ki, biz elə onu ona görə yox demişdik. Yəni, bunlar standartlardan biraz kənara çıxma lazımdır. Daha çox sizin bazanızda nə var onu görək. Həm də daha profesional, biraz çətin hazırlana bilən şeylər olsun. Bu resepti o kateqoriyada görürəm. Yəni, bunu hər kəs etmir də. Nə, deyilə Gülə xanım. Hə, mən həmişə razıyam. Həmişə yox, yarın. Gülə xanım düzdür, həmişə razıdır. Yox, yeməkdir də, yeməkdir. Əslində, digər iştirakçılardan həqiqətən də çox fərqlənirsiniz. Ona görə ki, çox maraqlı, özünüz icad elədiyiniz bir şey var və mən ümid edirəm ki, növbəti mərhələlərdə öz fantaziyanız işləyəcək. Bugün ən gözəl aşbazlar, ən adlı sanlı aşbazlar onlardır ki, özlərin icadları olur. Bəli, yeməklər aydındır və bugün bizim evdəki xanımlar da hamısı fikirləşirə gəlirlər. Bugün mən nə pişirim? Nə pişirim? Çünki bütün hamısı pişib. İndi yeni nəsil lazımdır. Bəli, bəli. Yeni nəsil lazımdır. Yeni insanlar, yeni yeməklər lazımdır. Ona görə də sən bizim aramıza xoş gəldin. Çox sağ olun. Görüşək. Sağ olun. Mənə də təbrik eləməyə düşək. Bəli, heç də yox, mütləq təbrik edin. Seçdirsə mən kəllik. İştirakçımız Yunus müziflərimizin yanından çıxdı. Təəssüratlarını öyrənir. Gəl Yunus, üzün gülür. Çox şadam ki, seçildim və inanırdım ki, seçiləcəm. Çox həyəcanlıyam hal-hazırda. Dilim dolaşa bilər. Üzr istəyirəm. İçəridə Oktay müəllim dedi bir mahnı oxu. Onu oxumadın ha? Oxudum. Çox həyəcanlıyam. İlk dəfə efirimdə ona görə. Qəşəm repertuar hazırı onda. İnşallah gələnsin. Acıq oyunlarının yeni iştirakçısı da Yunusdur. Yunusu təbrik edirəm. Çox sağ olun. Uğurlar. Xoş gəldin ya. Mən sizə döşəməli aş gətirmişəm. Döşə görək. Məni söz atırsan. İşi sənin deyil. Yemək qoymur. Oynamaq qoymur. Yox, mən yox, xanım inciməsin. Burada bəzi əmmalar var. Sırf bu qızartma olduğuna görə, zətən ki, bu belə olmalıdır. Məni təcrübləndirmədi açığı. Yenə də, yəni, pis deyil ax. Qəşət düzdür. Hə. Gülə xanım, o hamısı tavada hazırlanıb. Sizin tarihiniz Gülə xanımdadır. Nə desə olacaq. Digər iştirakçımız xanımdır. Görəsən, nə hazırlayıb, müsifləri, rəyləri necə olacaq? Birinci özündən soruşaq.
hazırladığı yemeği nədir? Adınız necə oldu xanım? Asiya. Nə hazırlamışsınız, nə gətirmişsiniz bugün? Şəməli aş gətirmişəm bugün. Hoş geldiniz. Sağ olun, çok sağ olun. Adınız hanım? Asiya. Asiya hanım, Asiya. Güzel Asiya. Sağ olun. Neçə yaşınız var Asiya hanım? Ben 50'yi keçmişim. Öyle hamı keçmi? Burada 50'ni keçmeyen yoktur. Burada 61 yaşı var. Gülülü. El arasında 50, 60, 52. Siz neçə yaşınız? 52. Azdır. Bəs haralısınız? Amasya rayonundan. Ama Gəncədə olam, indi başta 15 ildə başta yaşayır. Ama sen hansı kəndindəsin? İbiş kəndindən. Hansı? İbiş. İbiş. Ve indi görək siz Amasya yemeği pişiribsiniz yoksa Əhmədli yemeği? Yok, Amasya yemeği. Özümüzün ait olan. Alsın, vay, vay, vay. Şiriniyat gələcək. Mən sizə döşəməli aş gətirmişəm. Döşə görək. Bravo. Ben bildim, ben bilirdim ki Oktay Bey siz hiç tadına bakmadan şu oy vereceksiniz. Siz her diyeceksiniz Gül Yakan'da her diyecek. Oynuyor da bu değil koy baktı mı? İmkanı o yemeği koymuş. Oynamak koymuş. Siz çekin. Yok be onu oynadan açtı aç. Görsen. Ha. Bir tane yesin mi? Ha, bir tane böyle. Görsüz köklü yani karın. Yo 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 yo. Mani olur da. Karın mani olur. Yo olmaz. Yo. Soyunası. Yo size yok. Size yok. Herkeslere bak. Beni sızatır sen. İşi sen elde. İşi ben elde. Asikam tebriklerim. Ben... Ana... Süper. Yox, mən yox, xanım inciməsin. O incimirəm mən. Sözün nədir var deyirəm. Mən çox xoşuma gəldi. Yemək də xoşuma gəldi. Danışıq da xoşuma gəldi. Biz ikimiz getdik ora dəydik, gəldik. Və üstəgər rəqsi də xüsusilə və mən inanıram ki bizim verilişimizdə rəq qatacaq, çox maraqlı olacaq. Ona görə də Asiya xanım, xoş gəldin ya! Xoş gəldin ya! Xoş gəldin, xoş gəldin. Sizi gözləyirik. Siz artık acil oyunlarını işləksiniz. İçeride bir deyib gülmək var idi, musiqi var idi. Oynamaq var idi, deyib gülmək var idi. Ağababa yallısı oynadım. Xanım yallı ilə başladı, ama acil oyunlardı bu. Yallı ilə başlayar, şoyla devam edər. Burada bəzi əmmalar var. Sırf bu qızartma olduğuna görə, zaten ki bu belə olmalıdır. Məni təcrübləndirmədi açığı. Yenə də yəni pis deyil ax. Qəşət düzdür. Gülü xanım, o hamısı tavada hazırlanıb. Sizin tarihiniz Gülü xanımdadır. Nə desə olacaq. Salam, adınız necə oldu? Adım Hüseynov Məhəmməd, amma mən sanki kimi tanıyırlar. Profesiyam stilisti və eşitdim ki, ARB-də belə bir yarışma keçirilir. Ətrafımda mənə çox deyir ki, dadlı yeməklər hazırlayırsan. Belə indi bir dadımlıq hazırlayıb gətirmişəm. Dolma hazırlamışam, göbələk hazırlamışam və göbələyin yanında xüsusi bir salatım var, onu hazırlamışam. Yəni pis deyil əl qabiliyyəti. Saniko, sənə uğurlar arzu edirəm. İşin çətin olacaq ya. Oktay müəllim oradadır. İşin çətin mən, olacaq. Mən bacardığıma görə, özümü inandığıma görə inanıram ki, çətin heç bir şey olmayacaqdı. Saniko, yolun açıq olsun. Hörmətli jürilər, qalib gəldi, idealı qalib. Yarışmanın qalibi özüm. Öz-özünə qalib deyir. İndi prosto mən bir porsa hazırlamışam, bunu necə sizə üçün? Bildiğimiz sadıqla yerində, yerinizdə durun, yerinizi bilin. Adınız? Saniko. Saniko? Ləqəbim, daha çox ləqəbimlə tanınıram. Təxəllüs, ləqəb... Neyse, başqa şeydir. Aha, bəli. Təxəllüsünüz. Təxəllüsüm, bəli. Bəs adınız nədir? Hüseynov Məhəmməd, amma mənim adımla heç kim tanımır. Mənim profesiyam özüm... Bildiğimizdə biz tanıyaq, sonra tanımıyaq. Okey. İndi sonra deyəcək Saliko. Neçə yaşınız var? Mənim 29. 29, əla, super.
Harada bitiribsiniz, təhsiliniz, işiniz, gücünüz? Təhsilim orta təhsildir, amma profesiyam stilistdir, saç ustası, qadın saç ustası İslamdır. Olaraq fəaliyyət göstərirəm. Və elanı gördüm və düşündüm. Yeməklə də aranız var. Yəqin ki, görsənirdim. Mən tək yaşamışam və daima tək olduğuma görə avtomatik mən bu hər şeyləri özüm öyrəşmişəm. Yəni, bilirsiniz necə? Ona görə bunu aşbaz olmaq üçün deyil, sadəcə bir maraq, xorbi olaraq. Bunu bildim. Olaraq... Gəldiniz, qalib oldunuz. Bəli. Və qalib kimi də biz danışdıq. Hansısa bir böyük bir restoranlardan biri dedi ki, sizin qalibi biz ora baş aşbaz götürürük. Həyatda heç vaxt demək olmaz, ona görə də niyə də olmasın. Gələcək bizə nə göstərər, onu bilmək gətirin olmaz. Gətirin görək, bu nədir? Əslində, əziyyət çəkibdir, çox maraqlıdır yeməklərdə, amma burada bəzi əmmalar var. Birincisi, dolmanın problemi ondan ibarətdir ki, yarpaqda problem var. Yarpaq çalışan qədər o şanı yarpaq olmalıdır ki, bərk olmasın və o çiğnəlsin və o rahat olsun. Bu elə bil diri-diri gedir. Nə qədər də çiğnəsən, bu diri qalacaqdır. Və onun orada problemi onlandır. Və mən biləm, indi təbii ki, funksiyalar olmayacaqdır. Onu eləyəndə bir balaca da, biləm, onu harası, necə eləyirlərsə, quyruq kimin harası sürtürürlər, bilmirəm. Onun üzü biraz belə parıldayan və elə bir ki, yumuşaq olur şeyin üzü. Yarpağın. Ekmək isti yarpağın. Verəndə bu soyuq verib. Yox, yarpağını bu onu elə bilir. Bu iki. Göbələk, göbələk ki, ancaq göbələk yoxsa toyuğun döşəti? Hayır, göbələkdir, toyuğun döşətidir, soğandır. Bildim. Döşətini çox qurudubsan, yəni su harika artıq gəlibsin və zaten Oktay Məm, ondadır, elə ondadır da, yəni standart olur. Ola bilər, mən bir şey demirəm. Misal üçün, başqa bir jülyen versiyası var. Jülyen versiyasında siz ona qaymaq da qatırsınız. Daha sulu, siz o dediyiniz ətli forması qalır. Amma sırf bu qızartma olduğuna görə, zaten ki, bu belə olmalıdır. Yəni, qızartma versiyasıdır. Mən öz fikrimi söylədim və qəşət duzluyum. Bir şey nəzərə alın ki, mən yoldan gəlirdim. Yəni, bu şey deyil, amma sadəcə olaraq, yəni vaxt olsaydı... Bəli, vaxt olsaydı daha yaxşı hazırlaşardım. Bağışda, mən yoldan gəlmişəm, ay qız. Artıq svidaniya keçdi. Yeməyi dəyişdirərdim. Amma ki, çox yeri yerində, mən duzlu yiyənəm ümumiyyətlə. Bəyəndiniz. Bəyəndim. Çox sağ olun, teşəkkür edirəm. Bu saç şeyidir. Göbələyə. Duzu da ki, mən başa düşdüm, cavan oğlansa, niyə ki, yox? Gülə xam, o hamısı tavada hazırlanıbdır, yəni. Sac yeməkdir əslində, o uşağı dəstək olaq. O zaman mən neytral qalıram, çünki məncə digər izləyicilər də görmək lazımdır. Məni təcrübləndirmədi açıqı. Yenə də, yəni, pis deyil axı. Mən sizə bir çox yaşındım. Gülə xam verdi də sizə. Yox, biri var, pis başqa şeydir. Mən keç tantrabastı qalabilməz. Yox, pis baş Gülə xanım mənə yoxdur mən. Verdi də səs verdi Gülə xanım. Mən doğrudan istəyirəm, mən bizim uşaqlarımız. Nə desə olacaqdır. Gülə xanım, nə deyirsiniz? Çox sağ olun. Yox, nədir? İstəmirsə? Mən istəyirəm, yox, istəyirəm. Baş salam. Demək ki, qaldı. Seçildi. Təbrik eləyək. Çox sağ olun. Təbrik eləyirik, məndən incimədiniz də. Yox, incimirəm. Çox sağ olun, təşəkkür edirəm. Necə keçdi? Əvvəl, bura idealı gəlmişdim və idealda davam etdim, seçildim. Artıq sən acil oyunlarının iştirakçısan. Artıq iştirakçısan. Çox sağ olun, təşəkkür. Buyurun. Fikrinizi bildirin, necədir? Özür ki, var. Təbriklər. Çox sağ olun, təşəkkür. İndi siz bugün nə pişiribsiniz? Kərəm dolması. Amma ki, amması var. Heç xoşuma gəlmədi. Quyruq. Çox qatılıb. Əti yağlı olub, amma quyruğu yox. Kələm dolmasını bu vəzidə salmaq, kələm dolmasının adına ləkkədir. Məclisimizə Seymur bəydən aş gəlir. Elə mənim xoşuma gəlmədi. Sadəcə, nar qovurum inə eləmişəm onu mən. Bu nar qovurması deyil, oğlum. Soğanlar çox iri-iri, belə-belə, mən belə bil... Ayrı bir yeməkdən çıxardı, bura tökülübdü. Nədən Avropa mətbəxinə müraciət etmədiniz? Bu səndə alınmadı. Özümün menüsü var.
Deyir adam bəxti olsun, ey ax. Bir dənə belə ilə gör nələr elədi. Oba. Oktay bəy, yeni təamla gətirirəm də. Yaxşı. Elə yemək olur oğlum. Yabanın. Abi, heç kəsə vermə bunu, öldürərsə, zəhərləyərsə. Mən yiyə bilirəm, hamı yiyə bilər. Yedə, sən bək. Mən yiyə içək. Bunu yiyin insanlar zəhərləyə bilərsiniz. Siz bunu bilirsiniz. Sən gəl. Nə hazırlamış, müsiflərimizə nə təqdim edəcəyiz? Kənan dolması. Buyurun, adınız? Cəmalə. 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 Xoş gəlibsiniz Cəmalə xanım. Çox sağ olun. Neçə yaşınız var? 26. Harada çalışırsınız? Hal-hazırda heç bir yerdə çalışmıram. Yaxşı edirsiniz, düz edirsiniz. Haranı bitiribsiniz? Orta məktəb. Əla, süper. Əsl yemək pişirmək, ailəlisiniz yoxsa yox? Yox, subay. Bunu evlən, bu camada yemək pişir, da öldürər, bu camanlar dönər yeməkdən. Vallahi. Haralısınız? Səbirabad. Vay, vay, vay. Su qovşan kəndi sizdən deyil ki, təsəl. Yaxındır bizə. İndi siz bugün nə pişiribsiniz? Kərəm dolması. Aha, bu millidir? Bəli. Əslində, hə. Bu millidir? Bilmirəm. Çaxdırdı sən, çünki başqa mətbəxtdən keçir. Bu milli deyil. Qalıbçı, qalıbçı deyirlər ona. Bildim ya, o niyə desin ki? Bu Ukraynanın milli yeməyi dərzim. Amma biz onu elə millileşdirmişik ki, bunu toyda da veririk. Bizdə hamı Rusiyada olur deyə, bundan çox pişirilir, ona görə sevirəm mən də kələm dolmasını. Çox dadlı olur və mən sizə bir dənə bir şey deyim ki, onu bir gün sonra və qızdıranda daha dadlı olur, məncə də. Bir gün, bəli, kələmə görə, tam razıyam. Buyurun, biz sizi gözləyirik. Mənə elə gəlir ki, yağı çoxdur içinin. Hə, əbki sonradan yağ tökülüb ki, qızdıranda. O da donmuş qalıb yağ. Yaxşı qızmamışdır. Mən hiss eləyirmişəm. Onun üçün Oktay mənim dedi ki, amma, yaxşı qızmamışdır. Amma ki, amması var. Ammasını da siz deyin. Demək, yəni, daha yaxşı kələm dolmaları yemişik təbii ki. Çünki bu əslində elə yeməkdir ki, indi necə biz, məsələn, müqayisə etsək Sezar salatı ilə, onun alternativləri azdır. Çox az adam Sezar edər, düzdür mü? Amma dolmanı o qədər, həftə 8-9 tez-tez bişən bir yeməkdir. Hara gedir restoranda, məclisdə. Daha çox alternativlər görmüşük deyə. Amma xanım da, yəni, bir 4 qiyməti ilə hazırlayıb da, və qalmağı hak edir mənə görə, mən hə deyəcəm. Qızım, hə, bax, vidi super. Vidinə söhbəti yoxdur, çox gözəl. Kələmi də çox qəşəmişir. Kələmi də bilirsən də, mən də Leyla xanımın metabolizm danışmıram. Öt kisəsinə gözəldir, qara ciyər üçün çox qəşəkdir. Buna, qızım, quyruq çox qatılıb. Mən bala. Kərəm dolmasına quyruq qatmaq olmaz o. Hə, bunlar qatılıb da. Yox, yox, quyruq yoxdur. Bir şey əti yağlıdır. Əti yağlı olub, amma quyruğu yoxdur. Hə, qoyun ətinə nə edibsiniz? Yox, mal əti. Mal əti mənim təqdim. Bu fikrinizi? Quyruq səsi olub falan. Mən vit, fason, qız özü də kələm dolması da qəşəndi, özü də qəşəndi. Mən 5 verirəm. Təbii ki, xanım iştirakçıdır. Yəni, tamaşaçılar üçün çox maraqlıdır, özü TikTok çəkəndir, sabah buradan da nəsə TikTokla nələrsə edəcəkdir, bunun hamısı çox müsbət hallardır. Gülə xanım yedi 2 dənə dolmasını, siz də birini yediniz, amma mənim xoşuma gəlmədi sözün açıqı. Yəni, heç xoşuma gəlmədi. Yəni, bu kələm dolmasını bu vəzidə salmaq kələm dolmasının adına ləkədir, belə deyim. Yəni, 26 yaşında gözəl qızmış. Ölüm iti mübarizəsiydim. Ona görə də mən yox deyim. Siz yox dediniz. Amma 2 həsi vardır. 2 dənə hə olduğu üçün sən bizim aclıq oyunlarına xoş gəldin. Çox sağ olun.
Təbrik edirəm. Çox sağ olun. Uğurlar sənə Cəmal əziz. Gəlin. Dolma əl bizdə yoxdur. Deyəsən misiflər bəyənib. Oktay mənim bəyənmədi, amma xanımlar bəyəndi. Yəni siz artıq acıq oyunlarına qatılmışsınız. Xanımlarımız bəyəndi, amma Oktay müəllim bəyənmədi. Niyə, nə oldu? Nə bilim, sevmədi. Sevmədi. Mən inanıram ki, digər yemək... Soyuq oldu, ona görə deyir, soyuq oldu. Amma dadında bir problem... Yox, içində falan heç bir şey demədi, mən dadı falan çox qəşəng. Cəmalə xanım da artıq bizim yeni bir iştirakçımızdır. Acıq oyunları çox maraqlı olacaq. Məclisimizə Seymur bəydən aşk gəlir. Elə mənim xoşuma gəlmədi. Sadəcə, narqovurmin eləmişəm onu mən. Bu nar qoruması deyil, oğlum. Soğanlar çox iri-iri, belə-belə. Mən belə bil, ayrı bir yeməkdən çıxardı, bura tökülübdür. Nədən Avropa mətbəxinə müraciət etmədiniz? Bu sənin alınmadı. Özünün menüsü var. Deyir, adam bəxti olsun, ey ax. Bir dənə belə ilə gör nələr elədi, oba. Oktay bəy, yeni təamla gətirirəm də. Yaxşı. Ne yemək olur oğlum? Yabanın. Abi, heç kəsə vermə bunu, öldürərsə, zəhərləyərsə, valla. Mən yiyə bilirəm, sağmı yiyə bilirəm. Yedə, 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 sən bək. Mən yiyə içəm. Bunu yiyin insanları zəhərləyə bilərsiniz. Siz bunu bilirsiniz. Yox, zəhərləyə. Sən gəl. Yeməyim plovda sadəcə fərqli bir, yəni, narqo vurmayla bir yerdə. Narqo vurmalı plov hazırlayıb. Məncə, müsiflər datlı yemək etsə 100% bəyənəcək, amma görək nədir o? Salam. 0-19. Salam, salam deyirəm. Adınız və neçə yaşınız var? Adım Seymur, 24 yaşım var. Ailəlisiniz Seymur? Xeyr, subayam. Peşəniz? Peşəm aşbaz. Hətta. Bəli. Yəni, bunun məktəbini oxuyub... Bəli, məktəbini də oxumuşam, müxtəlif mətbəxlərində də işləmişəm. Ustadların yanında dolubsunuz. Hal-hazırda plov gətirmişəm, sadəcə narqovurmin eləmişəm onu mən. Onda biz baxaq da onun dadına, yoxsa yox? Baxmalısınız məncə. Mütləq baxmalı, bu bizim borcumuzdur. Yəni, Gülə xanım buna görə gəlib bura. Şəkərimi qaldırırsınız da balıqda. Leyla xanım deyir ki, o orqanik olmalıdır, yoxsa yox, onu da bilirik. Pəncərədən daş gəlir, xumar gözdən yaş gəlir. Məclisimizə Seymur bəydən aş gəlir. Gəlsin. Gəlsin. Bak, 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 bak. Mən fikir verdim, bayaq restoranda işləyənlərdən 2-3 nəfəri biz yola salmışıq. Onlar bu... Üç boş qabı eyni vaxta gətirə bildilər. Yəni, belə düzdülər. Bu səndə alınmadı. İkincisi, mən sənə açıq deyim ki, aş mənim heç xoşuma gəlmədi. Soğanlar çox iri-iri, belə-belə. Mən belə bil, ayrı bir yeməkdən çıxardı, bura tökülübdür. Nəysə, yemək ümumiyyətlə belə mənim xoşuma gəlmədi. Amma mən inanıram ki, siz daha yaxşı yeməklər eləməyi bacararsınız. Yenə deyirəm, yəni tələsi oldu. Bu tələsi oldu və s. Yəni, mənim xoşuma gəlmədi. Ona görə də sözü verirəm Leyla xanıma, hansı ki, yemədən fikir söyləməyi bacaran adamdır. Yox, əstəğfurullah, o cür yox. Amma ki, yemədim, hə, görünüş, ümumiyyətlə, aş artıq bugün ikinci, yoxsa üçüncü aşdı ki, yəcəyik. Mən onun üçün dedim ki, nədən Avropa mətbəxinə müraciət etmədiniz? Şans istəyirəm də, Oktay müəllim. Çünki o bir məktəb görüb. Hə deyirsiniz. Hə deyirəm. Siz nə deyirsiniz? Yəni, yeməyin heç belə yemək haqqında heç nə demirsiniz? Biz necə deyik, o şans söhbəti var, elə elə. Onu bildirmək yemək nə təriqdir? Yemək yaxşı deyil. Başa düşmədi, demək lazım, nəyi? Yox, bax, bunlar qorunması deyil, oğlum. Aydın. Ət pişmir, bədə. Belə sadəcə olaraq sizin o bistroqınızı və bir də peşəkarlarınızı nəzərə alınızı və sizin növbəti mərhəliyə belə də o deyiləri sürüyə-sürüyə dartıb aparlar. Bir də alqışlı alı, getdi. Bir də var ki,
gel da indi bir gel. Hə, yaxşı, gel. Müslü sağ olsun. Yəni biraz bu tələsgənliyimi görüb yenədən bu məndə olan bu bazanı başa düşüb şans verdilər, sağ olsunlar. Yəni bəlli dedilər. Sən də artıq aşıq oyunlarının bir iştirakçısan. Təbrik edirəm, uğurlar. Özümün menüsü var. Deyir, adam bəxti olsun, ax. Bir dənə belə ilə gönlələr elədi. Oba. Oktay bəy, yeni təamuğa gətirirəm də. Yaxşı. Ne yemək olur oğlum? Yabanın. Abi, heç kəsə vermə bunu, öldürərsə, zəhərləyərsə. Mən yiyə bilirəm, sağım yiyə bilirəm. Yedə, sən bək. Mən yiyə içəm. Bunu yiyin insanlar zəhərləyə bilərsiniz. Siz bu bir zəhərləyə. Sən gəl. Rəsul salam, necəsən? Sağ ol, yaxşıyam. Hər şey süperdir. Yəni, Udmağa gəlmişəm. Nə Udmağa? Qazanmağa olar. Yəni, yarışı. Yarışı. Acıq oyunlandı. Müsiflərimizə nə təqdim edəcəksən? Müsiflərimizə kreativ bir yemək tərtif edirəm. Yəni, onun təkmində bir əqo spoiler verim. Mürəbbə olacaq. Ananas mürəbbəsi. Ananas. Əstağfurullah, şey, adı nə idi? Hazırladığı mürəbbənin adını belə bilmirsən. Eyvah məşəsi. Səni müsiflərin yanına göndərək. Kreativ yeməklərlə müsfləri heyratamiz bir vəziyyətə gətir. Getdi. Uğurlar. Adınız? Adım Rəsul. Rəsul, neçə yaşınız var? 24 yaşım var. Hansı bölgədənsiniz? Özüm Bakıda doğulmuşam. Atam da Bakıda olub, amma əslimiz Qubalıdır. Qubaya gedib gəlmirsiniz? Heç kim yoxdur, sadəcə istirahətə belə gedirəm. Hansı yemək çox sevirsiniz? Mən biraz fərqli yeməklə xoşlayıram açığı. Əla. Yəni, özünün menüsü var. Oba. Özünün menüsü. Yeməklər daha da kreativ, başqa cür çox gözəl. Daha belə xoşlayıram. Məsəl üçün, bu yəni gətirir, mürəbbədə özüm hazırlamışam. Mən belə deyim sizə, mən xoşlayıram mürəbbəni biberlə falan yemək. Necə? Biber nə? Normal, xoşlayıram. Acı biber? Acı biberlə. Yəni, istəyərəm ki, diyetik sayılır da, əslində, biraz da. Nə? Biber sayılır da? Yox, mən təxmin edirəm. Təxmin, aha. Yəni, heç kimin öyrənmədiyi standart dadlardan, standartdan çıxır. Bəli, standartdan, yox, çıxmır. Yəni, xoşlayanlar var. Bir salat istəyərəm, hazırlayayım sizə. Necə? Salat. Mən şəxsən yiyirəm dadlıdır, xoşum gəlir. Bizi istəyir olur. Yəni, belə deyim sizə, xiyar var tərkibində, kələm. Bu, heyvad. Məncə maraqlı olacaq, aha. Göyərti, pomidor və duz istəyir. Bir də acı biber. Bir də acı biber olmalıdır, yəni dadı o verir əsas. Yəni, belə bir şeydir. Dadlıdır, yəni mən yiyirəm. Mən almadım. Burada nə fərqli bir şey var idi ki? Demə, salatdır da. İçinə heyvə mürəbbəsi atıram. Həkinə mürəbbə atırsınız. Mürəbbəli salat. Ola bilər. Demək, Oktay müəllim, nəyə bənzədir? Ola bilər, yəni necə ki, dondurmanı atır, batır. Dondurma kebabı. Və yaxud indi edirlər yumurta kebabı. Xiyar kebabı deyil də. Xiyar kebabı. Edirlər, bəli, var. Əsas oydu, bax sonunu qoydu, sadəcə olaraq adı necə idi? Rəsul. Rəsulumuz adı yaxşı. Sadəcə olaraq Rəsul onu elə-belə elədi, Nüsrət onu eləyəndə 200-300 min pul alır. Bax, fərq budur, bax. Fərq budur, eyni şeydir, bəlkə də Rəsul ondan qəşəkdir. Bəli, Rəsul ondan qəşəkdir. Çünki Rəsul ondan simpatikdir. Deyir, adamın bəxti olsun, ax. Bir dənə belə ilə gönlələr elədi. Oba, bax, görürsən, dalbadal eləyir, ey. Dalmadan iki bəxt açısın, o da... Nə var ağlı uşaqlı? Sə
Kimle koşun gelin ver o yemeği de. Koy ölsün. Yabanlı bir resepti bu Allah. Gagar. Beni yeme olur oğlum. Yabanlı mı? Abi hiç kimse verme bunu öldürürse zehirleyerse bunları. Oo kurban olsun. Böyle bir hatime de istiyor. Hatime de kurban olalım ben babamsa. Oğlum yok valla. Ben yiyebilirim sağ mı yiyebilirim? Yiyede sen bak. Ben de yiyeyim sağ mı yesin. Bu yemeği olmaz. Siz beğendiniz ama. Yo, ne beğenirim ben. Ya, o düzgün değil ki ben yiyebilirim sağ mı yiyer? Bu başka yol. Bunu yiyin insanlar zehirleyebilirsiniz. Siz buyurun birisiniz bunu. Ben ne demek istiyorum? Bunu bildik. Hansa bir yemekleri eylemeye imkanınız, gücünüz, biliğiniz var mı sizin? Ya hevesçar aşmaz ama o... Ne bileyim. Adi yemek pişirebilirsiniz mi? Yok, ben onu kartuşlu kızartırsam. Ancak sen kartuş böyle şey edeceksin. Ben hoş duyuram. Yok, onda bu bizim bu komanda işidir. Niye? Siz... Bak, Oktay Bey, yeni təamla getirirəm də. Yaxşı. Değirmenle mi artıram da? Əla, mən təkid edirəm, mən sizden de təkid edirəm ki, bu adam keçməlidir. Sən gəl. Oldu. Gözləyəcəm. Siz kazandınız. Kazanmışım. Siz artık iştirakçısınız. Heyva deyirsiniz heyva. Heyva gülü rəqsini bilirsən. Bilirəm ama oynaya bilmirəm. Ona göre hazırlaşacağım. Seçdik. İndi ne imkan var idisa, əllərindən gələnləri nə idisə göstərdilər və ya göstərmədilər. Əsas odur ki, əllərinin duz olsun. Əsas odur ki, əllərinin üstündə xal olsun. Əsas odur ki, maraqlı-maraqlı yeməklər pişirsinlər. Hamını burada feyziyab eləsinlər. Xüsusən də Gülə xanımı, çünkü çox sevir yeməyi. Təbii ki, hamı sevir, ama Gülə xanım xüsusi hörməti var. Ona görə də hamıya təşəkkür edirəm. Keçən iştirakçılara da uğur arzulayıram. Və beləliklə də aclıq oyunları başladı. Xüsusi sponsor Obamarketlər şəbəkəsi təqdim etdi.